Təhsili adlı 3-cü xeyriyyə satış sərgisinə xoş gəlmisiniz. Hamınızı salamlayıram. Və bugün çox sevindirici haldır ki, bu sərgidə, bu mərasimdə iştirak edənlərin əksəriyyəti gənclərdir. Nizami Gəncəvi deyir ki, yəqin bilirsiniz, oxumusunuz, Xeyir və Şər əsərində deyir ki, yolçu, kimsən, nəçisən, onu ildən soruşsan, yolçu, yolun haradır, onu yoldan soruşsan, bəli, bu yol gözəl bir yoldur. Tarixi qədim minilliklərə gedib çıxır. Elramızdan əvvəlki dövrlərə gedib çıxır və bir karvan kimi, bir karvan yükü kimi bu ənənə davam edir və artıq 21-ci əsrin əvvəllərində həmin ənənəni yaşadan gənclərimizə, insanlarımıza, Azərbaycan adamlarına eşq olsun deyirik. Bugün həqiqətən də gözəl bir gündür. Bugün milli dirçəliş günüdür. Bugün sərginin bugünə təsadüf edilməsi bizim üçün daha da bir əlamətdar günü oldu. Əslində, bu Xeyriyyə Vəsilə sərgisi Günə xanım Hüseynovanın təşəbbüsüdür. Biz də ona dəstək olmaya çalışdıq. Siz də bir rəssamlar, sənətkarlar öz əsərləri ilə, öz yazdıqları ilə bu xeyriyyə işinə dəstək olmaq üçün öz fəaliyyətlərini burada qurmuşlar. Bu bizim üçün də daha çox xoşdur ki, siz bizə o dəstəyi göstərmiş oldunuz. Hamımız xoş gəlmişsiniz. Düzdə çox söz demək olar, ancaq məndən sonra məndən qabaq söz deyənlər vardır. Sağ olun. Çox sağ olun, təşəkkür edirik alqışlara görə. Və bugünkü gecəmizdə təbii ki, ziyalılarımız iştirak edirlər, icazənizlə mən sözü xalq rəssamı Prof. Arif Hüseynova təqdim edirəm. Alqışlayaq sənətkarlar. Əziz həmkarlar, əziz qonaqlar, əvvələ mən bugün çox böyük bayramla təbrik eləmək istəyirəm. 1988-ci noyabr 17-sində Azərbaycan xalqı ilk dəfə olaraq meydanlara çıxdı. O meydanların sonu axır Azərbaycanın müstəqilliyi Respublikası oldu. Bugün əlaqədən olaraq mən çox sevinirəm ki, bugün şəhərdə çoxlu sayda sərgilər var. Burada açılır, başqa yerlərdə. Ancaq mən istərdim ki, bugünkü sərginin mahiyyətini görə açsın. Çünki ilk xeyriyyə sərgisidir, burada Günə xanımın təşkil etdiyi. Mən isə verirəm ki, bu sərgidə alıcılar da olar, alıcılar olmaya da bilər. Ancaq bir məram var, xeyrifaxlı məramı var. Neçə gündə kimsə alsa müəyyən bir şeydə kömək olacaq kolleksiyada. Ancaq mən bir fikir demək istəyirəm. Bugün burada bizim həmkarlarımızdır. Biz müəllimlə də söhbət elədik. Bir iki ay bundan qabaq bir söhbət eləmişdik akademiya rəhbərlərindən birində. Mən deyim ki, artıq Azərbaycanın Qarabağ zonasında bir kənd var. Açılıb ora, azadlıq olub. Nə qədər insan orada qəhrəmanlığını göstərib. Rəhbədə gedən də var qəhrəmanlığı göstərən və bu çocuq məzanlı kəndidir. Mən də istəyirəm ki, bu tribunada istifadə edeyim. Mədəniyyət Nazirinin nümayəndəsi yoxdur. Zahid müəllim deyək, mən istərdim ki, bu satılmayan işlərdən biri 20 dənə, orada bir balaca məktəb var. O məktəbi hədiyə edir. Bu da bir xeyrxahlıqdır. Yəni, mən istəyirəm ki, bu kişi haqqında bir az fikirləşəyib, bunu həll edir. Özə belə bir problemdir. O balaca məktəbdə rəsimlər olsun, uşaqlar görsünlər. Çünki jurnalistlər gedib, yazıçılar gedib, hamısı gedib, ancaq rəssamlar bu arada bir az zəifdir. Mən də kömək edərəm, mən özü əsər verəcəm, problem yoxdur. Ancaq bu işi hamımız bir yerdə görür. Əvvəl təbrik edirəm, çox sağ olun. Hamımız sağ olun, eyrəm. Mən sərkimas deyiləm, çatışmasam. Ancaq hamıza bir söz deyəcəyəm. Sənətin özü xeyirdir. Ədəbiyyat xeyirdir, çatış xeyirdir. Və ümumiyyətlə, hər şeydə maddi bir nəslə güdümək xüsusilə sənətdə düzgün deyil. Amma buna baxmayaraq, əgər bu işdə həm də xeyriyyə mərabına xidmət edilirsə,
Və əgər bu işdən kimlərsə yararlanacaqlarsa, kimlərsə bundan belə deyək də, həyat şadlığı bəxş edəcəksə bu kimlərsə. Deməli, bizim sərgimiz uğurla keçib, biz uğur qazanmışıq. Və bu arada sözü Xətai Sənət Mərkəzinin müəllimi Əbdül Şərifə verirəm. Gəlin, onu da alqışlayaq və onu da öyrək sözlərimizi deyək. Axşamız xeyir, xoş gəlmiş sərgiyə. İştirak edənlərə təbrik edirəm. Çox gözəl bir iş görürsünüz. Bu sərgiyə yaxşı işlər verilib. Demək, təsiri sənətin bütün növlərinə aid şəkillər var. Mən bir söz deyə sizə demək istəyirəm. Özüm vaxtı ilə mən Müşfiq Əlil Uşaqlar Cəmiyyətində işləmişəm. 5 ilə yaxın mən uşaqlarla, İflit uşaqlarıdır, Dağınıdır, sonra Lalça uşaqları, bunlara dəstəmişəm və onların çox ehtiyacı var. Hamınız xoş gəlmişsiniz. Mən ilk olaraq bugünkü günümüzdə qismət edəyəm. Yəni, layiqdirəm, Allahıma şükür edəyəm üçün. Mən, məni dəstəkləyən tələbələrim ki var, həmşə mənə arxı olan tələbələrim. Nəhətdə onlara mələklərim deyirəm, çünki onlar mənim yerdəki mələklərimdirlər. Allah bütün müəllimlərə eləncə gözəl tələbələr qismət eləsin. Onlarla çox fəxr edirəm. Bugün burada gördüyünüz bütün əziyyət tələbələrin vəziyyətidir. Əgər onlar olmasaydılar, əlbəttə ki, tək əldən səs çıxmaz. Onların sayəsində mən, necə deyərlər, əl-ələ verdiyi, nəinki bu sərgidə, hətta onlarla biz uşaq evlərini ziyarətə gedirik. Onlar necə balaca körpələrə nəvaziş göstərirlər, onlarda necə böyük ürəyi varsa, onlar çox dəyərlidir. Yəni ki, həm sənətkar kimi gözəl sənətkardırlar, həm tələbə kimi, həm insan kimi. Sadəcə olaraq yenə də Allahıma çox şükür edirəm bugünkü günü bizə nəsib etdi və valideynlərimə ilk növbədə mən minnətdarlığımı bildirirəm ki, onlar mənə bu, necə deyərlər, mehribançılıq, bu insanlıq toxumunu onların verdiyi tərbiyədən almışam. Ailəmə çox minnətdarlığımı bildirirəm. Yusif Alxan və Adil Əliyev. Alqışlarımız var. Çox dərin minnətdarlığımı bildirmək istəyirəm. Çünki 3 il ərzində biz uşaq evlərini ziyarət edirik və təmənnası həm ofislərini bizə veriblər, həm də bizi nəqliyyatla necə deyərlər, təmin edirlər. Allah ürək olur. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təşəkkürnamə ilə təltif olunur Seyfəl Bədəlov. Alqışlarımız var. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təltif olunur Fatimə Baburova. Alqışlar. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təltif olunur təşəkkürnamə ilə Ramal Qasımov. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təşəkkürnamə ilə təltif olunur Zəhrə xanım Əliyeva. Alqışlarımızla. Xeyriyyə
Xeyriyyə tədbirlərində fəal iştirakına görə təşəkkürnamə ilə təltif olunur Zemfira Mahmudova. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təşəkkürnamə ilə təltif olunur Alıq Təsimli. Alqışlarınızı. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təşəkkürnamə ilə təltif olunur Nuridə Abdullayeva. Alqışlarınızı. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təşəkkürnamə ilə təltif olunur Məhərrəm Əliyev. Alqışlarınızla. Və xeyriyyə tədbirlərində fəal iştirakına görə Aziyə Hacıyevadan təşəkkürnamə ilə təltif olunur. Xeyriyyə tədbirlərində fəal iştirakına görə təşəkkürnamə ilə təltif olunur Aziyə Hacıyeva. Bəli, daha bir diplomumuz var. Həmin qonağımız burada iştirak edir. Üçüncü xeyriyyə sərgisində fəal iştirakına görə diplom ilə Samir Kərimoğlu təltif olunur. Alqışlarınızla. Təşəkkür edirəm.